Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı, Ermənistan Müdafiə Nazirinin mətbuat katibi Şuşan Stepanyanın güya Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan tankının vurulduğu barədə yaydığı məlumatı təksib edib. Bununla bağlı Oxu Azın sorğusuna cavab olaraq Azərbaycan Müdafiə Nazirliyinin Mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib. Bu yanlış məlumatdır. Azərbaycan ordusunun bütün tankları sıradadır. Azərbaycan Silahlı Qüvvələrinin zirehli texnikası ön xəttdə deyil. Azərbaycan tankları isə düşmən bölmələrinin vura bilməyəcəyi ərazidədir. O qeyd edib.